Bir həftə sonra Bakıda möhtəşəm Formula 1 yarışının şahidi olacaq. Hazırda tikinti quraşdırma işlərinin sonuncu mərhələsindəyik. Bakı Formula 1 Azərbaycan Grand Prix-si ilə bağlı qonaqları qarşılamağa tam hazırdır. Hazırlıq işlərinin 99% yerinə yetirilib. Qonaqlar artıq Bakıya gəlməyə başlayırlar. Ötən həftə Kanada Grand Prix-si təşkil olunub. Komandalar artıq öz balit və avadanlığını Bakıya daşımağa başlayıblar. Biz bir həftə içərisində bütün işləri yekunlaşdıracağıq. İyunun 19-unda gecə saat 1-dən etibarən şəhərin mərkəzi küçələri son tamamlama işləri üçün bağlanacaq. Görüləcək işlərlə bağlı yolları müvəqqəti bağlayacağımıza görə şəhər sakinlərindən üzr istəyirik. Növbəti 4 gün ərzində siz bu küçələrin adi trekdən Formula 1 trekinə necə çevrildiyinin şahidi olacaqsınız. Ümumilikdə biz ona əlavə eləyə bilərik ki, gördüyünüz kimi bizim tribunalar artıq demək olar ki, tikilib qutarıbdır. Artıq tikinti işlərimizin 95%-dən çoxu artıq tam olaraq yekunlaşıbdır. Gələn həftə ərzində son işlərimiz görüləcək və bu il tribunalarımızla yanaşı corporate boxlar da biz əlavə eləmişik. Yəni korporativ şirkətlər üçün əgər onlar məsələn tribunadan baxmaq istəmirlərsə, bağlı bir məkandan baxmaq istəyirlərsə, tribunaların yuxarı hissəsində gördüyünüz bu boxlar var. Ümumilikdə indi işlərimiz normal gedir, qrafika uyğun olaraq bizim təlimlərimiz keçirilir, könüllülərimizin məkan təlimləri keçirilir, marşallarımızın təlimləri keçirilir və bütün komanda demək olar ki, artıq gələn həftə keçiriləcək Azərbaycan Qran Prisinə hazırdır. Hərə öz məkanlarını bilir və funksiyalarını tam olaraq yiyələnibdir.